Prezident Administrasiyasının ləğv olunmuş İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsən Bundaha bir yaxın qohumu Daxili İşlər Nazirliyindəki vəzifəsini itirib. Sferan Örtəazın məlumatına görə Əli Həsənovun Dinbaş Mühafizə İdarəsinin Ehtimalı Obyektlərinin Mühafizəsi İdarəsinin bölmə komandiri vəzifəsində çalışan bacısı oğlu Məmmədov Siyamək Dilavər oğlu işində yol verdiyin örtüsanlara görə tutduğu vəzifədən azad edilib. Hatırladaq ki, bundan öncə Əli Həsənovun qaynı Daxili İşlər Nazirliyinin Nəqliyyatda Baş Polis İdarəsində Cinayət Axtarış İdarəsinin rəisi Cəbrail Vəliyev də vəzifəsindən uzaqlaşdırılmışdı.